Bağışlayan və mehriban Allahın adıyla hər kəsi salamlayıram. Əziz dostlar, bugün bəhs edəcəyim mövzu İslam Peyğəmbərinin bütün Peyğəmbərlərdən üstün olması haqdadır. Mövzumuzu ispat etmək üçün 5 dəlil təqdim edəcəyik. Birinci argument bundan ibarətdir ki, Peyğəmbərlik missiyası davamiyyət tələb edir. Çünki Peyğəmbərlər dünya işlərini nizama salar, cəmiyyətdə olan fəsadları aradan qaldırmağa çalışar və Allahla bəndələri arasında vasitəçilik edərlər. Deməli, dostlar, hər dövrdə Peyğəmbər və onun təbliğ etdiyi şəriət hökmləri olmalıdır. Ancaq həmin Peyğəmbər dünyasını dəyişəndən sonra onun fəaliyyət dövrü bitir və növbəti Peyğəmbər gəlir. Bu silsilə sonuncu peyğəmbərin gəlişinə dək davam etmişdir. Onun gətirdiyi şəriət isə digər peyğəmbərlərin şəriətindən fərqli olaraq qiyamət gününə dək qalacaqdır. Şübhəsiz ki, davamlı olan bir şey müvəqqəti olan bir şeydən əlbəttə ki, üstündür. İkinci arqumentə gəldikdə isə şübhəsiz ki, bəşəri potensial kimi mövcud olan elmlər və peşələr tədricən peyğəmbərlərin, filosofların və alimlərin vasitəsilə reallaşmışdır. Keçmişdəki insanların sahib olduqları bütün üstün cəhətlər isə sonuncu peyğəmbərlərin öz ümməti üçün gətirdiyi sonuncu şəriət vasitəsilə hazırki formaya düşmüşdür. Nəticə itibarilə sonuncu peyğəmbərin həm özü digər peyğəmbərlərdən, həm də ümməti digər ümmətlərdən üstündür. Əziz dostlar, indi isə gəlin üçüncü müqəddiməni izah edək. Deməli, hər bir peyğəmbərin peyğəmbərliyini sübut edən konkret möcüzələr vardır. Ancaq həmin möcüzələr peyğəmbər dünyasını dəyişəndən sonra aradan gedir. Sonuncu peyğəmbərin möcüzəsi olan Quran isə olduğu kimi qalaraq hər bir dövrdə onun peyğəmbərliyini təsdiqləyən ən güclü fakta çevrilmişdir. Şübhəsiz ki, möcüzəsi davamlı olan peyğəmbər əlbəttə ki, bütün peyğəmbərlərdən üstündür. Əziz izləyicilər, indi isə gəlin, dördüncü arqumenti izah edək. Digər peyğəmbərlərin şəriəti cəmiyyət arasında öz təsirini qorumaq üçün möcüzəyə ehtiyac duyurdu. Sonuncu peyğəmbərin şəriəti isə elə möcüzənin özü olan Quran-ı Kərimdir. Bu isə onun ən üstün peyğəmbər olduğunu təsdiqləyən ən güclü faktlardan biri hesab olunur. Beşinci və sonuncu arqumentə gəldikdə isə qeyd olunur ki, Mirac hadisəsi yalnız son peyğəmbərə məxsus olduğu üçün onun ən üstün peyğəmbər olduğunu göstəricisidir. Bir rəvayətə görə peyğəmbər Mirac gecəsi ərşə doğru qalxdığı zaman səmanın hər bir qatında bir dəstə mələk geridə qalmışdır. Mələklər Cəbrail'dan Miracın keyfiyyəti haqda soruşduqda bunun insana məxsus bir hadisə olduğunu, Allahın öz hökmünü mələklərin bilmədiyi şeydə üzə çıxardığını söyləmişdir. Əziz dostlar, bugünkü mövzumuz bu qədər. Gələcək videomuzda görüşmək ümidi ilə.